Gəncədə ilk dəfə olaraq yeniyetmə və gənclər üçün şəhərimizi tanıyaq devizi altında muzey həftəsi layihəsinə başlanılıb. 18 may Beynəlxalq Muzeylər Günü münasibətilə reallaşan maarifləndirici turaksiya həm də Gəncə 2017 MDB Mədəniyyət Paytaxtı layihəsi çərçivəsində keçirilən silsilə tədbirlərin davamıdır. Layihə başa çatana kimi 400-ə yaxın yeniyetmə və gənc şəhəri muzey və tarixi yerlərinə ekskursiya eləyəcək. Artıq 3 gündür başlanan layihənin əsas iştirakçıları şəhər orta məktəblərinin yuxarı sinif şagirdləridir. Gəncə Şəhər Gənclər və İdman Baş İdarəsinin təşkilatçılığı ilə keçirilən turaksiyada bugün 10 məktəbin 80 şagirdi Nizami Gəncəvinin məqbərəsini ziyarət edib. Nizami yaradıcılığı haqqında ətraflı məlumat alan məktəblilər muzeydə əlyazmalar, dahi şair haqqında müxtəlif vaxtlarda yazılan kitablar, xalçalar, portretlərlə tanış olublar. İlk növbədə bizim gənclərin, yeniyetmələrin dünya görüşünün artmasına, o cümlədən şəhərdə fəaliyyət göstərən muzeylərlə tanış olmasına xidmət edir. Onlar ola bilsin ki, bəziləri olub, ancaq bəziləri olmayıblar, yəni olmayanlar da artıq bu muzeyləri görürlər. Maarifləndirici layihə çərçivəsində şagirdlər 2014-cü ilin yanvarında istifadəyə verilən Gəncə Qala Qapıları Arxeologiya və Etnografiya Muzeyi abidə kompleksində də olublar. Burada qədim dövrlərdən indiyə dək qorunub saxlanılan Gəncə və digər bölgələrə aid 500-dən çox eksponat var. 5 mərtəbəli və 2 bürclü abidə kompleksində tarixi eksponatlarla tanışlıq şagirdlərdə xoş təəssürat yaradıb. Tur nəticəsində mən realda abidələri, daşları, alətləri, nizələri, hər şeyi gördüm və buna görə də məndə yaxşı təsirətlər yarandı. Təsliklərdə keçmiş insanları, insanların şəkillərini, onların geyimlərini və başqa abidələrimizi şəkildə görmüşdüm. Ancaq bu muzeylərə gələrək onlarla daha yaxından tanış oldum. Maarifləndirici tur layihə mayın 19-una kimi davam edəcək. Sonuncu gün Gəncənin ali və orta ixtisas təhsili müəssisələrinin tələbələri muzey və abidə kompleksləri ilə tanış olmaq imkanı əldə edəcəklər. Vəfa Şairova, Elnur Vahidoğlu, Ceyhun Elbrusoğlu, Gəncə.